Naxçıvan Şahmat Mərkəzində Naxçıvan Muxtar Respublikası 95 devizi altında ali və orta ixtisas təhsili müəssisələrinin tələbələri arasında poligon strateji intellektual oyunu üzrə universiyada keçirilib. Axtarış, hədəf, saxlama, zəfər və ekstar mərhələlərindən ibarət oyunda 14 komanda iştirak edib. Oyunda səsləndirilən 24 sualdan daha çoxuna cavab verən diplomat komandası 1-ci, Turan komandası 2-ci, qisas komandası isə 3-cü yerə layiq görülüb. Sonda qaliblərə Gənclər və İdman Nazirliyinin diplomları, fəxri fərmanları, oxuması zəruri olan kitablar, həmçinin Azərbaycan və dünya ədəbiyyatı nümunələri təqdim olunub. Qeyd edək ki, oyunda qalib olan komanda Bakı şəhərində keçiriləcək poligon strateji intellektual oyunu üzrə 2-ci Respublika Universiadasında Naxçıvanı təmsil edəcək. Poligon strateji intellektual oyunu keçirilmişdir və biz bu yarışda komandamızla birgə iştirak etdik və oyundakı 4 mərhələdəki sualların əksəriyyətinə cavab verə bildik və düzgün strateji nəticəsində komandamız bugünkü yarışda qalib gəldi. Ümid edirəm ki, bu yarışdan sonra başa keçiriləcək final mərhələsində də həm komandamızı, həm universitetimizi, həm də şəhərimizi layiqincə təmsil edəcəyik və orada da bugünkü uğuru təşkil edə biləcəyik. Sadiq Məmmədov, Rahib Bağırov, xəbərlər.